Qətər Azərbaycan üçün hədəf turizm bazarlarından biridir. İki ölkə arasında viza tələbinin ləğvindən sonra yeni əməkdaşlıq imkanları yaranıb. Dohada Qatar Travel Mart sərgisində çıxış edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengsmith bildirib ki, 2022-ci ildə Qətərdə keçiriləcək futbol üzrə dünya çempionatına gələcək azarkeşlərin bir hissəsinin Azərbaycana da səfər etməsini nəzərdə tutan xüsusi turistik paketlərin hazırlanması mümkündür. Florian Zengsmith həmçinin Azərbaycanın geniş turizm potensialı, turizmin müxtəlif növlərinin inkişafı perspektivləri, Qarabağın yeni turizm mərkəzinə çevrilməsi planları haqqında da məlumat verib.